Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verdi ki, qida məhsulu olan kalbasa ve sosislerden hansı firmanın yemek olar? Veyahut tam emin olduğunuz halal istehsal eden bir firma var mı? Valla, yani bu barədə tam dəqiq belə bir məlumat verə bilmərəm. Sadəcə özümün istifadə etdiyi və etibar etdiyim və həmçinin orada işləyən qardaşların da məsləhət gördüyü qardaşlar özləri orada işləyirlər. Payım firmasının kalbasalarıdır və yaxud da ki sosisləri. Yəni özüm də bundan istifadə edirəm və həmçinin də ki bundan istifadə etməyi də tövsiyə edirəm və digərlərini ancaq bilmirəm. Digər şirkətlər və yaxud da ki digər firmaların kalbasa və ya sosislərinin yəni halal və ya haram olması barəsində bir məlumatım yoxdur. Allahu aləm. Amma yəni bu payım şirkətində işləyən əhlüsünnə olan qardaşlarımız var və onlar bunu məsləhət görüblər. Barakallahu fikum.